hizmet eleyen adam için hiçbir sertifikası yok. Bütün kurumlarda, bizim nazikliğimizde her öz işine peşeşer olan adam, onun için hiç bir sertifikası yok. Texniki nəzarət nədən başlayır? Texniki nəzarət nədən başlayır? Demək olarmı ki, helikopterə ən sadiq olan elə bot mühəndisi. Bəli, helikopterimiz ən sadiqi bot mühəndisi. Hər bir pilot uçuşdan əvvəl mütləq şəkildə təyyarə və ya helikopterin ətrafına dolanaraq onu hər tərəfdən nəzarət edir. Zarafat yanı necə nəfəs aldığını və necə hiss etdiyini öyrənirik deyirlər. Pilot üçün hava gəmisi canlı orqanizmdir. Və havaya qalxmazdan əvvəl bu orqanizm mütləq yoxlanılmalıdır. Uğurlu uçuşlar. Yolda sabitlər. İlk tapşırığınız yadınızdadır. Bəli. Hansı olub? İlk tapşırığım dənizlərində xilas etmə işləri olur. Peşəkarlar 17 iyun 18:30-da.